Qurama çox qədim sənət növlərindən biridir. Qadınlarımız əllərində qalmış xırda kiçik parçalardan çox gözəl ləmə pərdələri, masa üstü örtüklər tikərdilər və öz evlərini, otaqlarını bu əl tikmələri ilə bəzəyərdilər. Qurama bədii sənət növüdür və onun yayılma arealı Orta Asiyadan Türkiyəyə qədər demək olar ki, eyni səslənir. Orta Asiyada quraq, kurok, Azərbaycanda qurama, Türkiyədə isə qıq yama kimi tanınır. Qurama sənəti Azərbaycanda artıq neçə əsr boyu mövcuddur və bugün də Respublikamızın əksər muzeylərindən, onların kolleksiyalarında və fondlarında qurama nümunələri, müxtəlif dövrlərə aid olan qurama parçaları mövcuddur. Gözəl rəngli, naxışlı parçaları çox bahalı qiymətə alırdılar. Onlardan çox vaxt evdə xanımlar özləri də geyim, interyer əşyalarını hazırlayırdılar. Onlardan əlbəttə ki, hissələr qalırdı. Quramanın parçalarının toplanılması, onun yuyulması, öncədən yuyulması, ütülənməsi, hazırlanması çox böyük mərhələlərdir. Sonradan onlar xırda-xırda düzülür və artıq tikişə keçirilir. Bunlardan müxtəlif növ quramalar tikmək olardı ki, müxtəlif növ bəzəklər tikmək olardı ki, ən çox divan üstü örtüklər, stol üstü örtüklər, qazan tutanlar tikərdilər qadınlarımız və öz evlərini bu cür əşyalarla bəzəyərdilər, öz məharətlərini belə deyim, bu cür göstərərdilər. Qurama sənəti müxtəlif adlarla tanınır. Bəzi ölkələrdə ona patchwork deyilir, bəzi ölkələrdə ona quilt deyilir. Amma Azərbaycan quramasının öz xüsusiyyətləri var. Əsasən burada 3 bucaq ya da ki 4 bucaq fiqurlar mövcuddur. Qurama sənəti sərhədsiz bir sənətdir, çox azad bir sənətdir. Burada heç bir qanun və qayda qoyulmur və burada təkcə qurama ustasının onun ruhu, onun dünya görünüşünü biz hiss edə bilərik. Çox demokratik bir sənətdir. Hər bir şəhərdə, hər bir ailədə, kasıb və varlı ailələrində, hər bir xanımın cehizində qurama var idi. Qurama bir yaddaş daşıyıcısıdır. Adətən hansısa bir xanım öz cehizində qurama gətirərdi evə və bu qurama parçaları hər birinin öz tarixçəsi var. Qarderobun əşyalarından parçaları tapanda əlbəttə ki, o gün o xanımın yadına düşür. Bir quramanın ərsəyə gəlməsi əsas qadından zövq, qadından həvəs və qadından ən çox da hövsələ tələb edir. Quramaların hərəsinin bir adəti var, hərəsinin bir tarixi var, hərəsinin bir mənası var. Elə belə iki rəngi götürüb özünə birləşdirmək deyil. Qurama sənətində əsas odur ki, rəng çalarları bir-birini tamamlasın. Quramanın fəlsəfəsi çox böyükdür. Qurama ahənglik tələb eləyir, qurama zövq tələb eləyir. Məsələn, hansısa bir gənc qızın evinə elçi gələndə ailə nümayəndələri mütləq onun əl işinə baxmaq istəyərdilər. Çünki məhz quramada bu gənc qızın xasiyyəti göstərilərdir. O halda ki, biz parlaq, füsunkar rəng çalarları ilə bəzədilmiş bir quramanı görürüksə, biz başa düşürük ki, bizim qarşımızda bu həyata çox sevinclə baxan bir insandır. Amma bəzi quramalar var ki, onlar monoxrom rənglərdən düzəldilmiş və onların rəngi daha tündür, daha bozdur və rəvayətə görə belə bir
misal var idi ki, əgər hansısa bir xanımın əl işi tünd rənglərlə bəzədilmişdi, demək o xanımın xasiyyəti bir qədər tündür və o xanıma artıq ehtiyatla yanaşardılar. Свои рукодельные навыки я получила от мамы своей, а она, в свою очередь, получила от своей мамы. Когда я увидела работы мастеров, меня просто захватило дух от этой красоты. И мне казалось, что простые люди не могут сделать такую красоту, что это создавали какие-то неземные люди. Qurama dedikdə ağlımıza nə gəlir? Təbii ki, xırda parçaların bir-birinə ahəng şəkildə birləşdirilməsi. Bu, həmçinin həndəsi ornamentlərin biliyini də insanlarda tələb edir. Həmən o hissəciklərdən, parçalardan birləşmə nəticəsində sanki kaleidoskop yaranırdı. Mərkəzdən kənara doğru həndəsi fiqurlar yeni formalar yaradırdı və burada fiqurlar təkrarlanmalı idi. Amma rənglər eyni olmaya bilərdi. Ona görə ki, həmən o eyni olmayan rənglər bir-birini tamamlayır. Açıq, tünd rənglər bir yerdə fiqurlarda negativ, pozitiv naxışlar yaradardı. Adətən balaca bir uşaq dünyaya gələndə hansısa bir ailədə mütləq onun nənəsi və hansısa bir yaxın qohumu tərəfindən düzəldilmiş qurama balışı başının yanında mütləq o balış qoyulmalıdır ki, uşaq yuxuda diksinməsin və 40 gün bu quramadan düzəldilmiş balış onun başının yanında mütləq gərək olardı. Uşaq mövzusuna aid bu qurama çox maraqlıdır. Azərbaycanlıların inancında var ki, qurama uşağı qoruyur şər qüvvələrdən. Burada mərkəzdə uşaq təsviri, kənarlarda isə onu qoruyan, bölən müxtəlif rəngli xətlərlə bəzədib. Это одеяло, сшитое в стиле гурама. Оно сшито из более 500 кусочков. Это очень большая работа, я его делала больше месяца. И вложила туда частичку своей души. И поэтому думаю, что оно будет хорошим оберегом для моих внуков, для моих детей. Zaqatala ərazisində yas mərasimdə quramadan istifadə etmək icazə vermirlər. Bu da onu deyir ki, bu daha çox artım baxımından, şər qüvvələrdən qorumaq məqsədi ilə yenə də inanclarda son zamanlara qədər qalmışdı. Bizim Azərbaycanda qurama çox geniş yayılıb və onu hər bir yerdə rastlaya bilərik. Qurama indi də yaşayır. Artıq simmetriya, artıq həmən rənglər asimetriya, abstraksionizm daha çox inkişaf eləmişdi. Və həmən o yeniliyi, quramanın yaşamağın biz Xalidə xanım Nəsirovanın işlərində görürük. Burada artıq mövzularda öz fikirlərini, öz hisslərini bildirə bilir. Xalidə xanım İçəri şəhərin sakinidir. Burada anadan olub və neçə ildir burada yaşayır və Xalidə xanımın evi sanki bir qurama muzeyidir. Biz özümüz də çox tez-tez Xalidə xanıma baş çəkirik. Yeri gəlmişkən bu gözəl qurama parçası da Xalidə xanıma məxsusdur. Nə xoş ki, bugün Xalidə xanım bu sənəti öz tələbələrinə də çatdırır və bu tələbələr də Xalidə xanımın hər zaman ətrafındadır və qurama sənəti yaşayır və yaşayacaq İçəri şəhərdə. Xalidə Nəsirova hər bir elementə, hər bir naxışa, hər bir kompozisiyon həldə bir anlam var. Anladır, başa salır ki, hansı bir hadisəni öz emosiyası vasitəsilə bu naxışlarla, bu parçalarla, rənglərlə ifadə edib. Xalidə xanım əl işləri elə bir səninlə danışır. Çox fərqlidirlər. Bu quramalar bir neçə kvadratdan ibarətdir. Və fikir vermişsinizsə, hər parça ayrı-ayrı şəkil deyilədir. Bu quramanın tərkibində biz fərqli-fərqli rənglər, fərqli-fərqli parçalar görürük. Amma axırda onlar elə bil ki, yığışıb bir dənə maraqlı bir iş alınır. Bu quramanın adı isə Şimal Şəfəqidir.
Və o nə ilə fərqlənir o birisilərdən? Bu parçalar hansı ki bu quramada istifadə olunubdur, heç birinin üstündə şəkil yoxdur. Hamısı bir ton parçadan ibarətdir. Və fikir versiniz, aşağıdan gəlir və sonra yuxarıya keçə-keçə elə bir işıqlanır bu qurama. Ona görə də adını qoyublar Şimal Şəfəqi. Bu artıq son bizim qələbəmizə, zəfər günümüzə həsr olunub Şuşanın alınmasıdır. Burada göstərilib pillələr, Şuşaya aparan hər bir pilləni göstərib. Şəhidlərimizin qanıdır. Bu mövzu çox aktualdır və tarixi bir quramadır. Bu quramanın tarixindən danışmaq istəyirəm. Ümumi lider Heydər Əliyev 8 mart günü qadınları təbrik eləyəndə bir qadın ona sual verdi ki, sizin ən sevimli rənginiz hansıdır? O da dedi ki, zoğalı rəngi. Mən çox sevirəm zoğalı, albalı rəngləri. Və Xalidə xanımın fikrinə gəldi ki, mütləq o zoğalı rəngindən istifadə edib belə gözəl bir iş yaratmalıdır. Qala kəndi Bakının ətrafında yerləşən kəndlərin arasında ən qədim kəndlərdən biridir və qalada bu gün də hər bir evdə qurama nümunələri var. 2020-ci ildə İçəri Şəhər Muzey Mərkəzinin tərkibində fəaliyyət göstərən Qala Dövlət Etnoqrafiya Qoruğunda qurama mərkəzi açılmışdı. Və burada qala sakinlərindən 7 xanım artıq 2 ildir ki, bizimlə çalışırlar və çox gözəl qurama nümunələrini yaradırlar. Uşaqlıqdan bu işin içində olduğum üçün, yanımda bu quramalar tikildiyi üçün ona bir başqa bağlantım var və ümumiyyətlə quramanı sevgisiz bir ərsəyə gətirmək mümkünsüzdür. Очень многие модельеры, кутюрье используют элементы гурама в своих моделях и получают признание на показах мод. Qurama mənim üçün sevgidir. Qurama mənim üçün ahənglikdir, bir fəlsəfədir. Və hər bir işdə olduğu kimi quramanı sevmədən onu ilə məşğul olmaq çox çətindir. Ənənəvi incəsənət növü hər bir xalqın pasportudur və hansısa bir xalqın həyat tərzi ilə, onun tarixi ilə maraqlanırıqsa, biz mütləq onun ənənəvi incəsənəti ilə tanış olmalıyıq. O halda biz o xalqın tarixini, onun ruhunu daha yaxından tanıya bilərik. Və qurama da belə sənətdir ki, Azərbaycan quraması sanki bizim tariximizin daşıyıcısıdır.